Cam olun, məhkəm olun. Yaxşıdır, hər şey yaxşıdır. Nə? Demə çox böyük ehtimal, bu gün axşamdan qayıdıram. Nə? Biz fərqlənməliyik, mənə 2-3 saatlıq icazə veriblər. Nə arsın, nə şey mi? Dəfində iştirak üçün icazə verməyik. Dəfindən xəbərim yoxdur. Deməli, yolda mənə xəbər elədilər ki, bu gün saat 10-da mən qayıdacam 14 saat icazə həmin müəssisəsinə. Və dəfin oldu, olmadı, onu bilmirəm. Ona görə də biz 2-3 saatlıq, yəni yenə də mənim üçün xüsusi sürpriz hazırlayıblar. Eybi ona da dözəlikdir, yəni mənim üçün. Mən hətta heç həvəsim yox idi ki, elə istəyirdim ki, mənə buraxmasınlar. Amma 2-3 saatlıq buraxıblar, niyə buraxdılar, mənə çatmır. Vəkillərə də bu barədə? Vəkillər, vəkilim gəlmişdi, 2 saatindən qabaq yanındaydı. Onda xəbər yox idi. Yəni, hər şey qəflətən baş verib. Qəflətən baş verib. No, biz müraciət eləmişdik hələ mamam xəstəxanada olanda. Yəni, normaldır o ki, mən deyib, anamı sağ vəziyyətdə görməkdir. Yəni, öləndən sonra onu mən görməyim nə mənası var, o mənə çatmır. Ona görə də mən yenə də möhkəməm. Yəni, mənim üçün qeyri-adi nəsə baş verməyib. Sadəcə heç nə unudulmur da, yəni, hər şey yadındadır, nələr baş verir, mənə qarşı nələr baş verir, mənim ailəmə qarşı nələr baş verir. Bir qardaşım, birisi ki, didəyin olub xaricdə, biri Naxçıvana didəyin olunub, biri də bilməm harası 14 saat səhmə müəssisəsinə. Və atam, anam tək qalıblar, heç bir oğul onun yanında qala bilmir, çünki elə məsləhət görüblər, danışaraq. Və düşünürəm ki, bugün mənim üçün yəni fəxr gündür. Mən düşünürəm ki, anam qəhrəmancasına dünyasını dəyişib, onunla fəxr edirik və mən güclüyəm. Başqa, yəni dedim də, heç nə unudum. Mütləq... Sənə kim zəng eləyib, dedi ki, 2 saatlıq buraxılmışsan. Mənə yolda bunu deyiblər, xəbər veriblər ki, penitensiya xidmətinin işçiləri ki, bugün axşam 10-da qayıdıram öz evimə, artıq ora mənə ev kimi bir şeydir. Yəni, mən bugün deyəndə ki, çıxıb geyirik, mən dedim, yox, mən qalım burada, bura mənim üçün daha doğmadı, nə ki, yəni, eyni şeyi görməyə. Ona görə də indi hələ araşdır, mən düşünürəm ki, vəkillər bundan bunu araşdırmadılar ki, nə baş verib. Ondan sonra oca biləcəyik də. Frəngiz xanımın axırıncı dəfə nə vaxt tanışmışsınız? Onunla danışmamışam. Görüşümüz bir ay bundan qabaq. Bir ay bundan qabaq axırıncı dəfə cəlsə məsəsində görüşdük. Mən belə görürdüm ki, yəni görürüm ki, nasazdır biraz. Sadəcə məndən gizlətməyə çalışırdı. Və axırıncı evdəkilər deyib, axırıncı deməli, hər ikinci gün mənim yanıma gəlirdi. Birinci gün biraz nasazlayanda həkimlər mütləq dedilər ki, biz bunu xəstəxanaya aparmalıyıq. Lakin mamam imtina elədi xəstəxanaya getməkdən ki, ikinci gün gedirəm oğlumu görmək. Yəni, mənim... Telefon danışa bildin mi xəstəxanada olan deyə? Yox, bir ay ərzində reanimasiyada uzandığı üçün yanım danışamadım. Sənin hələ anan azadlıqda olarkən, anan belə deyək, təxəssüslü olarkən sağlığında istəyirdilər ki, sənlə görüş verilsin və bununla bağlı vəkili müraciət eləmişdilər. Həmçinin jurnalistlər də penitensiya xidməti müraciət edilmişdilər və cavab verilmişdi ki, sən qapalı adamsan və ümumiyyətlə özünü yaxşı aparmırsan həbsxanada, oradakı tədbirlərə qatılmırsan. Ümumiyyətlə, bu cavab səni qanə etdimi? Yəni... Cavabdan da xəbərim yox, çünki indi birinci dəfə işləyirəm. Və birinci, yəni, indi eşitləm bu jurnalistlərdən. Yəni, özünə qapalı adamsan, ünsiyyətçil deyilsən, oradakı tədbirlərə qatılmışsan. Kimdən ünsiyyət qurmalıyam? Bilmirəm kimdən ünsiyyət qurmalıyam, amma cavab belə idi. İslahçılarına qarışmadığını deyirlər, əmək eləmişsən. Yox, o tam, yəni, sırf yola vermək üçün bir yalan uydurmalıydılar, onu deyilədilər, o da mənim üçün, yəni, o ciddi bir şey deyildi. Yəni, onların hər bir cavabı mənim üçün qəbul olunmasıdır. Çünki mən başa düşürəm ki, o cavab verənlərdən də aslı deyir və mən 1000 dəfə vəkillərimə də evdəkilər demişəm ki, bu
mənim azadlıq buraxılmağım ya anamla vidalaşmağım pendensiya xidməti rəisi səlahiyyətində də deyil. Ya mən bu gün bilirəm ki, mənim rəisim kimdir? Mən bu gün bilirəm ki, mənim rəis müavinim kimdir? Mən bu gün bilirəm ki, mənə həbsə kim atıb? Onu ya durub pendensiya xidmətindən nəsə tələb etmək o düzgün deyildi. Yəni mən onları da başa düşürəm. Ümumiyyətlə, son görüşünüzdə nə olmuşdu danışığınız anamla bağlı? Xəstəlikdən, bu cür məsələdən danışmışdınız mı? Heç bir söz deyilməmişdi. Normaldir, yəni gəlirdi, görürdü. Hər şey yaxşı idi. Yəni, hətta belə deyək də, mənim həbs olunmağım evdəkilər sərf edildi. Çünki mən çöldə olanda bütün günü məmur öz başınalığını araşdırdım. Onu araşdırdım, bu nazirin evlərini araşdırdım, o birisi nazirin və mənə heç görmürdülər, mənə evə də zəng gəlmirdim. Belə evdəkilər, anam deyirdi ki, nə yaxşı ki, səni tutublar, biz bilirik, sən təhlükəsiz yerdəsən, heç olmasa səni ən azı öldürməyəcəklər. Ən azı öldürməyəcəklər deyəndə ki, tərsinə baş verdi, bugün anam dünyasını dəyişdi. O da ki, yenə də mənim üçün sual altındadır, o necə oldu birdən-birə dəyişdi, necə oldu birdən-birə... Bu baş verdi, əgər yaxşılığa doğru səhət yetmişsə. Yəni, bunlar hamısı sual altındadır. Bunu araşdırmaq lazımdır və s. və s. Bir şey mənim üçün dəyikdir ki, valideyn ölümüdür, ay nə bilim, valideynlərin əli ilə belə deyək də, sıxmağa, mənə sındırmağa bu mümkün olan şey deyil. Mən dəmir kimi adamam, dədəmə demişəm. Yəni, sən dünyasında dəyişsən mənim üçün... Yəni, mən bir az başqa cür adamımdır. Yəni, mən durub sırf valideyim xəstələnib, ərizə yazım ki, xayiş elə, mənə buraxın, mən evdə şey. Olub, olub. Yəni, mənim üçün o dərəcədə şey deyil. Problemli məsələ bil deyil. Bu qədər. Hə. Gəl. Hə. Bir dənə daha mən çox üzr istəyirəm.